2017-ci ildə Azərbaycanın iki peyki vardı. Onlardan birini kəşfiyyat peykini almışdılar. Bəli, Azərbaycan kəşfiyyat peyki alanda Ermənistan hakimiyyəti Yunanistan adalarında, Avropada mümkün olan yerlərdə torpaq sahələri alırdı. Kanal 13 Unikal Orqa istinadən xəbər verir ki, bunu Ermənistan başnaziri Nikol Paşinyan deyib. Stat, deyirlər ki, mən qərar vermişəm, Ser Sarkisyan Lələ Təpəni verdi. Mən isə deyirəm, gedin alın. Və bu zaman 700 nəfər həlak olub. Bu tamamilə absurddur. Bu əməliyyatın təklifi generala məxsusdur. Onu reallaşdırmaq qərarını general verib. Biz 20 illik xəyanət, 20 illik kapitulyasiya ilə mübarizə aparırıq, deyə Paşinyan bildirib.